40 manata alıp 20 kilo et vermek. Sen niye mi kaldın? Ben de et vermek. Ya dedi, aklınızdan da bak etmiş. Biz de getiriyoruz daha da. Yok, değil mi? Ha burada böyle lapatçılar var. Daha lapatçılar ne set daha? 10 manat. Fergelenmiyor da lan biri 10 manata da. 15 manat 10 manat. Hansı da 15, hansı da 10. Böyle 15 manat bacılarım var. Ne çekeyim Ceyma? Lapat kesaplar var. Yok da sen ne çekirin? Ben burada şeyle baltalar lazım değil. Ha bileyim lapatçılar lazım değil. Ben sizi ne çekeyim bakalım. Sarj da var sarj. Bu ne getirdi o? O Finlandiya'nda kazıdı kazı. Neçe diyor? 20 manat. 20 manat. Saç? Saç 50 manat. Saç ne diyor? Demir değil ne diyor? Çoğun bu. Çoğun? Ha. 50 manat. Oğlum ben götürdüm o sazı göre. Yanına da olmasa. 50 manat dedin? He. Saç 50 manat. Bu kılınız ne çeydi Aydan? Kılınız 15 manat. Lapatka saplanan şey koydukları. Ne lapatka derip baltadır. Balta sapı 3 manat. Balta sapı 3 manat. 3 manat 2 manat. Balta sapı 2 manat 3 manat. Dahil abi üçümüze bu kızı da tefal versin para kaynadan. Çağlar da. Çağlar 10 manat, 8 manat, 5 manat. 10 manat, 8 manat, 5 manat. Böleri? Bunlar 20 manat. Biraz da zira buradan mencana var 2 tane. 50 manat yani mencana. Ben gelen bir neçedi 50 manat. He. Burada balaca büyük var axı. Her gelen mi? Ya bunlar amca. Balacılar bunlar. Bunlar neçedi bas? 25 manat. 25 manat. Ne bu böyle bir şey var da. Bu neçedi bas? Bu 45 manat. Bu 45 manat. Ay sahaba bunu değdim de elimde yağlı oldu. Görüyorsunuz. O 45 manat. Biz bu? 50 manat. Onun bölümündeki? Bu da 50 manat. O da 50 manat. Metraj ne şeydi biz? Bu Urgün'dü. Urgün. 10 manat. 10 manat. Balta bir çamadan orada. 500 manat. Baltalar ne şeydi biz? Balta. Balta. Kıymetlerin birbirinden ha, o görsün ki gelip götürsün. Daha mı bir de dezi dezi göresem bunu? Kaçacı bu balta 50 manat. 50 manat. Geçerdi, ben şalvarlarım kaldı. Geleceğim bu tarafa geleceğim inşallah. En ucuzu 20 manattı, 20 manat. Hı. En ucuzu 20 manat. Ben Sovet'in baltaları da yok da burada. O Sovet'in baltası değil mi bu? Ham Sovet'in baltası değil. Şunda şey, mühürü var, 50. yıl, 60. yıl, 40. yıl, 30. yıl böyle. Ne lafı ne o mühürü görürüm, onu telefon çek gösterebilirim. Bu, bu. Mühürüne bak. Şey. En ucuzu 20 manat değil yoksa? En ucuzu 20 manat, 120 manata kim var? 120 manata balta var. Kassap baltası olur ha sende evet, da. Evet, kassap 120 manata olur. Doğru da çekeceğim. Doğum peşatın şey yakından gördüm, geçeceğiz. Doğru diye bu var abi ne? Bunun da şey bir deyim. Şuna bu peşatına bak. 1950 yıl baltası. Ha, olabilir sıfır bunun şey pasın altı arkasında. Evet. Hmm. Bu kaçak kuruluyor. Ne kaçak baltası? Neçe de o kaçak baltası da? 120 manat 50 kapı. 120 manat 50 kapı. 50 kapı çık 120 manat da. Hala 120. Ha, sen de bacarabilirsin, televizyonla bacarabilirsin. İki tane kodun da var onun, var bazen. Televizyon için. Zavır, zavır. Televizyon. Tamam, mişarlar ne dedi? 10 manat. 10 manat. Sovet mişarlar. Sovet mişarlar.
Mənə qassab bıçaq lazımdır. Qassab salamda uzun qalaqdır. Qassabındır la. Gəl la minora. Sənin də başa salamda. Rəndələr neçədir da? 15 manat, 20 manat. Bədi neçədir? 10 manat. 10 manat. Çək 3. Tam 85 manat. Lan burada da çək var. Gəlirəm bura. Gəlirəm bura, narahat olma. Sapoz ne? Çəkil. 20 manat. Nömrədən andə. Deyin nömrəsi. Hə, nömrədir. Telefon nömrədir. Mən telefonla satmıram axı. Mən belə burada satıram. Fərqinə deyirsən, gələcəksən, nə lazımdır, satarsan da. O yaxşıdır. Yoxsa 3 gün, 5 gün oturub müştəri gözləmək? 99-la. 99-la. 373-68-91. Day nömrəsini dedi, səsdə düşdü bura. YouTube nömrəsini alaqa saxlayarsınız inşallah. Nə baltalar lazımdır, qassab bıçağı, qassab baltası, nə bilim evdə odun doğramaq, nə bilim ağac doğramaq, ağac kəsmək, nə baltalar lazımdır, lapatçılar lazımdır, burada dayda var. Dayla əlaqə saxlayarsınız, inşallah ala bilərsiniz. Bu da daş baltası? 20 manat? Hə, 20 manat. Bəs niyə onun satlağı nəzikdir? Olardı, hələ olmadı, daş baltası olur. Hələ olur? Qırılıb eləməz daşa vuranda onu? Yox, ola hələ olur. 20 manat ha? 10 manat? Yox, yani. Ha, dayınasan ha 10 manat. Bu 20 manat hadi. Daş baltası. Daş baltası 20 manat. Keşikler 5 manat. Sonra kuval 20 manat. Kuval 15 manat. Böyük 20 manat hadi, baltası 15 manat. Qaçsa bıçağı bunlar gedir, hə dedin da. Bunlar soymaq içindir, bax bunlar. Bunlar soymaq içindir, bunlar qaçsa bıçağı. Kəsmək. Bu ağır deyir o. Əsl qaçsa bıçağı. Kəsmək içindir. Hə. Hə, bu ağır. Kimən gələ neçə versən? Bu mu? 50 manat. Ay maşallah. Çox ucuzdur. Çox ucuzdur ya. Nədə 30 kilo ətkü 50 manat. Çox ucuzdur. Onu yaxşı, bunlar neçədir balacalar? Bunlar 25 manat. Kilo yaramasın qiymətində. Oğul üstündə tərəzi qoyduğu neçə? Tərəzi 10 manat. Tərəzinin altı. 50 manat. O da 50 manat. Bu da 50 manat. Ha. Onun bir zilları var. Üstündə döyən yeri var. Bunlar da var. Bu da döyən yeri var. Əziz, kanala abunə olun, videoları bəyənməli, unutmayın, çalışın maksimum əziz, kanala abunə olun və videoları bəyənin, bizə sizlər üçün gələ sabunçu bazarı, sabunçu əşya bazarı çəkək inşallah, nə lazımdır buradan qiymətləri maraqlanaq, saxsınla nömrəsini qoyaq, özünüzə əlaqə saxlayın, nə lazımdır inşallah, gəlib buradan əldə edə bilərsiniz Allahın köməli ilə, əlaqə də saxlaya bilərsiniz, həmən malı görmüşsünüz, istəyirsinizsə deyəsiniz üçün saxlayar, gəlib götürərsiniz inşallah. Dayı, bazarın olsun. Bir dənə bu zəhmət olmasa. Bunun axırı nədir? Nədir o? Bunun axırı nədir? Bunun axırı nədir? 40 manat. Bu 50 manat. 40 manat, 20 kilo əfləyəm. Sən niyə mi var? Mən də əzmə, mən. Axırı sən də bax əzmə. Biz də istəyirəm, dayı da. Yox, kim?